kentdən şəhərə yarmarkasındayıq. Çeşit çox, qiymətlər münasib. Bayram qabağı olduğu üçün yarmarkada alıcı sayda kifayət qədərdir. Novruz bayramı ilə əlaqədar alıcıların ən çox maraq göstərdiyi məhsullardan biri də çərəzlər və quru meyvələrdir və bunlar fərqli-fərqli bölgələrimizdən gəlməkdədir. Məsələn, elə birinci sırada olan məhsullarımız Ordubaddan gəlməkdədir, ikinci sırada olan məhsullarımız Qəbələdən gəlməkdədir, üçüncü sırada olan məhsullarımız isə Zaqatala'dan gəlməkdədir. Bax, bu şirin quru meyvələri isə Qubadan gəlib. Rəyini soruşduğumuz satıcılar vəziyyətdən razılıq etdilər. Qiymətlərə gəlincə isə bu məhsullardır. Burada armudlar, 2-3 sürü armudlar var, almalar var. Bunlar hamısı öz məhsullarımızdır, yeri məhsullardır. Burada elə mallar var ki, qiymətindən, məsələn, yazılan qiymətdən bir 20-30 qəpik aşağı istəyən olana verir. Yəni, müştərinin xətrinə dəymir. Deyəndə, məsələn, orada 1.60-dır, 1.50-yə dürük götür. Balma, bu Qızıl Əhməd də var. Bunlar Qızıl Əhməddir. Qızıl Əhmədlər var, 2 manata 1 manat 50 qəpik qədər veririk. Yaxşıdır, alıcı qüvvəsi pis deyil. Qiymətlər də yəni hər qiymətə var da, gözəlim, 5-dən başlayır pendirlərimiz, şor 3-dən başlayır, sonra canım sədəsin. Yəni süd 1.20-yədir, yəni rayonda elə rayon qiymətdən yəni qoyuruq. Məhsullarımızın hardası 60-70% özümüz hazırlayırıq. Yəni biz birinci əldir də, biz də belə deyək də, lora dildə. Haradan gəlir, baxın. İsmailadan gətirmişim çoxunu. Hə. Alıcılar da qiymətlərin bazar qiymətlərindən aşağı olduğunu deyir. Amma fərqli düşünənlər də var idi. Ümumi bazar qiymətləri meyvələrə baxıram yaxşıdır. Amma ləfələrdə başqa pollarda biraz qiymətlər bahadır. Amma burada yönlüdür. Bəzi şeylər bahadır, bəzi şeylər ucuzdur. Amma ki, yəni ortadır. Yəni, çox da baha demək olmaz. 1 manat 50 qəpik aşağı yuxarı olur deyin, ona görə gəlir bura. Sərf eləyir. Nə alacaqsınız? Qoz, fındıq, badam, nə bilim, lazım olan. Yarmarkada ölkənin müxtəlif bölgələrindən 50-yə yaxın fermer öz məhsulunu alıcılara təklif edir. Bunun üçün fermerlər əvvəlcədən Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin 488-99 çağrı mərkəzi, eləcə də qurumun sosial şəbəkə vasitəsilə qeydiyyatdan keçməlidirlər. Yarmarka ənənəvi ünvanda Nərman Nərmanov rayonu Fətəlixan Xoyski küçəsi 5 ünvanında Gəlçik metro stansiyasının yaxınlığında yerləşir və saat 9-dan başlayır, 19:00-dək bütün vətəndaşların xidmətindədir bu yarmarka. Bildirmək istəyirəm ki, yarmarkada 50-dən çox fermer iştirak edir və onlar 100-ə qədər çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirirlər. Martın 9-dan başlayan yarmarka ayın 19-una kimi davam edəcək. Leyla Cavad, Nicat Qasımov, Rəhil Rafiqqızı, ASTV Xəbər.